Cənab Prezident, ilk növbədə icazə verin, sıx iş qrafikinizə rəğmən bizə müsahibəyə vaxt ayırdığınıza görə sizə minnətdarlığımızı ifadə edək. Və əlbəttə ki, bugün ölkəmizin neft-qaz sektorunun inkişafında növbəti əlamətlər hadisənin şahidi, Abşeron yatağının dəniz əməliyyatlarının təməl qoyma mərasiminin şahidi olduq. Bu layihənin əhəmiyyətini necə qiymətləndirirsiniz? Bu doğrudan da çox əhəmiyyətli hadisədir, çünki bugün faktiki olaraq Abşeron qaz kondensat yatağının yeni mərhələsi başlayır və əminəm ki, bu mərhələdə uğurlu olacaq və beləliklə Azərbaycan öz neft-qaz strategiyasında önəmli hadisəyə, önəmli addıma imza atacaqdır. Abşeron yatağının tarixi bir qədər fərqlidir. Çünki ilk dəfə Abşeron qaz yatağı üzrə kontrakt xarici tərəfdaşlarla hələ 90-cı illərin sonlarında imzalanmışdır. Mən o günləri yaxşı xatırlayıram və bizim böyük ümidlərimiz var idi Abşeron yatağı ilə əlaqədar. Çünki bizim geoloqlarımız, xüsusilə Xoşbaxt Hüsnüzadə, tam əmin idi ki, bu yataqda kifayət qədər böyük qaz rezervləri vardır. Bir də Abşeron yatağı üzrə imzalanmış kontrakt, Şahdəniz qaz kondensat yatağı üzrə imzalanmış kontraktdan sonra baş vermişdi və əslində bu onu göstərirdi ki, Azərbaycan artıq neft ölkəsindən qaz ölkəsinə də keçid alır. Ancaq əfsuslar olsun ki, birinci kontraktda xitam verildi müəyyən müddətdən sonra. Onun da səbəbi ondan ibarət idi ki, qazılan kəşfiyyat buyruğu boş çıxdı. Xatırlayıram o vaxt bizim görkəmli geoloqumuz Xoşbaxt Hüsnüzadə demişdi ki, buyunun yeri düzgün seçilməmişdir və xarici tərəfdaşları inandırma çalışırdı ki, onlar bir qədər düzəlişlər etsinlər öz iş proqramına. Ancaq əfsuslar olsun ki, onun sözünə baxmadılar. Baxmayaraq ki, Xoşbaxt Hüsnüzadə kimi Xəzər dənizini tanıyan ikinci adam dünyada yoxdur və bunun nəticəsində heç bir nəticə əldə edilmədi və xarici şirkət bu yatağı tərk etmişdir. Ancaq yenə də deyirəm, bizdə tam əminlik var idi ki, burada çox böyük qaz ehtiyatları vardı və şadam ki, Total şirkəti eyni fikrə gəldi və SOCAR-la müvafiq sənədlər də imzalandı və ondan sonra praktiki işlər aparıldı və böyük qaz kondensat yatağı aşkarlandı. Və deyə bilərəm ki, bu önəmli hadisə ilə əlaqədar, yatağın aşkarlanması ilə əlaqədar ilk xəbəri mənə Xoşbaxt müəllim vermişdir. Və beləliklə, bugün bizim neft-qaz potensialımızın inkişafı üçün çox böyük resurs əldə edildi. Bu yataqda 350-360 milyard kubometr qaz ehtiyatları vardır. Amma mən hesab edirəm ki, daha çox olacaq. Çünki artıq bizdə olan təcrübə onu göstərir ki, ehtimal olunan resurslardan daha böyük resurslar üzə çıxır və 100 milyon ton kondensat, bu da ham neftlə bərabər olan bir məhsuldur. Və beləliklə, Azərbaycan bundan sonra da etibarlı qaz təchizatçısı olacaqdır. Onu da bildirməliyəm ki, Abşeronun birinci mərhələsində çıxarılacaq qaz daxili tələbatlara istiqamətləndiriləcək. Çünki buna da ehtiyacı var. Artan əhali, artan sənaye bunu tələb edir. İkinci mərhələdə çıxarılacaq qaz isə ixrac yolu ilə dünya bazarlarına çıxarılacaq. Çünki artıq bu yatağın tam işlənməsi mərhələli yollarla öz həlli tapacaqdır. Eyni zamanda bizim neft hasilatımızın sabit qalması üçün bu yatağın böyük önəmi var. Çünki 100 milyon ton kondensat, bu da ixrac yolu ilə Bakı-Tbilisi-Ceyhan quru xətti ilə dünya bazarlarına çıxarılacaq. Və beləliklə, Azəri-Çıra-Günəşli-də mövcud olan və davam edən təbii hasilat tənəzzülünü bir qədər Abşeron yatağı təmin edəcək, onu kompensasiya edəcəkdir. Buna görə bu növbəti böyük hadisədir. Bütün bu vurğular Azərbaycanda istehsal olunub. Mən keçən ay burada olarkən Qarabağ daya blokunun dənizə göndərilməsini qeyd edirdim. Artıq bu blok burada bizim qarşımızdadır və
ve artık denizdedir. Ve bugün növbəti dayaq bloklarının dənizə göndərilməsi əlbəttə ki, çox əhəmiyyətli hadisədir. Əminəm ki, qrafik üzrə 2 ildən sonra Abşeron yatağından ilk qaz və kondensat çıxarılacaqdır.